Salam əziz şagirdlər və idman sevərlər. Sizə həm ümumi sindirici hərəkətlər, həm də xüsusi hərəkətlər göstərəcəm. İndi isə başlayaq ümumi inkişaf etdirici hərəkətlərdən, bədənimizin qızışdırıcı hərəkətlərindən. Yuxarı ətraflardan başlayırıq. Əllər beldə başın dayanma hərəkəti. Hərəkəti əksinə icra edirik. Başımızın sağa, sola, irəliyə, geriyə hərəkətlərini icra edəcəyik. Əllərimizi, biləklərimizi, dirsəklərimizi, qollarımızın qızışdırıcı hərəkətlərini eləyəcəyik. Əllərimiz beldə, çıxış vəziyyətində aldıq, indi isə gövdə hərəkətləri eləyəcəyik, belə hərəkətləri. Əllərimiz başlarımız üzərində. Aşağı ətrafla ait bir neçə hərəkəti icra edəcəyik. Ayaqlarımız çiyin bərabər aralı. İndi isə keçək əsas hərəkətlərimizə. 5-6 əsas hərəkət verəcəm. Bunların vaxtı 30 saniyə olmaqla 30 saniyə fasilə hərəkətləri icra etmək lazımdır. Mən sizə qısaca göstərəcəm. Birinci hərəkətimiz yekunlaşdı. İndi isə ikinci hərəkəti icra edək. Əllərimizin için döşəməyə çatdırmalıyıq. Beləliklə, ikinci hərəkətimiz yekunlaşdı. İndi isə üçüncü hərəkətimizi sizə göstərəcəm. Bu vəziyyətdə dizlərimizi sinəmizə də çatdıra bilərik. Əziz şagirdlərimiz, bununla da bugünkü dərsimiz yekunlaşdı. Gələn dərslərdə görüşənə qədər.